Bu qərar birbaşa qiymətlərin bazarda artmasına hesablanıb. Milli Azaxar Az da istinadən bildirir ki, bu sözləri iqtisadçı Akif Nəsirli bizim. Mediaya açıqlamasında dünəndən etibarən Azərbaycanın fiziki şəxslər tərəfindən istifadə üçün gətirilən mobil telefonlara gömrük rüsumunun tətbiqi barədə danışarkən deyib. O bildirib ki, istənilən məhsul hansı vəziyyətdəsə əlavə vergi və rüsumları cəlb edilirsə, bu son nəticədə maya dəyərində öz təsirini göstərir. Maya dəyəri artarsa təbii ki, bazardakı qiymətlər də artacaq. Əgər telefon gətirən gömrüyə 36% əlavə rüsum ödəyəcəksə, deməli bazarda həmin telefonlar da ən azı 30% bahalaşacaq. Telefonların qiymətinin artmasını isə çox gözləməli olmayacağıq. Ən yaxın günlərdə telefonlar xeyli bahalaşacaq. Çünki bizim bazarda rəqabət mühiti yoxdur. Daha çox inhisarçılıq var, rəqabət olmadığı üçün də sahibkar daha rahat və tez manevr edə bilər. İqtisadçı onu da bildirib ki, normalda hansısa məhsulun yerli istehsalı yoxdursa, onda ona yüksək gömrük rüsumu tətbiq etmək doğru deyil. Üstəlik, insanların fərdi istifadəsi üçün gətirilən məhsullara gömrük rüsumunun tətbiqinə dünyada çox nadir hallarda rast gəlinir. Dəqiqə fərdi şəxslərin istifadəsi üçün gətirdiyi məhsullara gömrük rüsumu tətbiq etməklə daha çox vəsait toplamaq istəyir. Amma dəqiqə rüsum toplayan təşkilat yox. Daxili bazarı qoruyan və idxal-ixrac əməliyyatlarını tənzimləyən bir qurumdur.